bir yerdən bir maaş ala bilmirik. Çünki imkansızlıqdır. Gedirəm məni yola verirlər. Hörmətli Sahil Babayevdən, prezidentimizdən, Mehriban xanım Əliyevadan, hamısından kömək istəyirəm. Ağdam rayonunun Rızalılar kənd sakini Zəfərov Arif işsizlikdən və sosial problemlərin həll edilməməsindən şikayətçidir. 5 nəfər ailəyə başçılıq edən kənd sakini dəfələrlə iş üçün müraciət etsə də, aidiyyəti qurumların heç birinin problemin həlli istiqamətində addım atmadığını bildirir. Hər vaxtınız xeyirli olsun, əziz və dəyərli dostlar. Hər birinizdən videonu bəyənib, rəy yazıb və paylaşmanızı xahiş edirəm. Çünki siz bunu etməklə bizim çəkiliş etdiyimiz ailənin problemini istimaliləşdirmiş olursunuz və təbii ki, həmin ailəyə diqqət ayrılır. Əziz və dəyərli dostlar, sizin də problemləriniz varsa bizimlə əlaqə saxlayın. Mən müstəqil jurnalist Xəyyam Salmanzadə, 050-210-27-35. Bu günləri biz Ağdam rayonunun Rızalar kəndinin sakini Zəfərov Arif bəyin problemlərinə bağlı danışacağıq. Arif, neçə yaşınız var? Mənim 54 yaşım var. 54 yaşınız var. Və xatırladım ki, Arif dayı probleminin həlli üçün məhz gəlib Bərdədə məni tapıb, neçə kilometr yolları qət edərək gəlib məni taparaq problemini deyir. Hə, buyurun, neçin fərd yaşıyorsunuz ailədə? Ailədə 5 ailəyik. 5 nəfərsiniz? 5 nəfərik. Kim kimdir? Oğlumdur, yoldaşımdır, gəlinimdir, bir də 4 aylıq nəvəmdir. Aha. Mənim şəraitimə gəlib baxsanız, bir yerdən bir maaş ala bilmirik. Evimizə bir dəfə mən yaxşı ləyəxli bazarlıq eləyə bilmirəm, çünki imkansızlıqdır. Gedirəm, o batçını qəbulunu edirəm, göstərirəm, köməkliyik. Maa deyir ki, sənin evin hamısından yaxşıdır. Batçının yanında da olmuşam, köməkliyə eləmir. Ərazi nümayəndəliyinə də deyirəm, deyir ki, əlin hara qəlbidir, ora qoy. 5 nəfərdən heç biriniz işləmirsiniz? Bir yerdə işləmirik, bir manatda maaş. Necə dolanırsınız? Onun bunun qapısında işləyirəm. O da işi olandan olana? O da olandan olana. Yoldaşım da mən də sahədə pastayanı ketman vurub günü 10 manat işləyirik. İndi də iş yox, güc yox. Bir nəvə var, yoldaşım da xəstə, mən də xəstə. Sizə göstərdiyim kimi, bax bir heylə özümdə başımdan narahatçılığım var. Torpağım da vardı, onu da 200 manata ili satıb mən onunla dolanmaq, bununla dolanmaq olmur. Bələdiyyə gedib deyirəm, o indi hal-hazırda Sovet sədrimizin oğlu, koronavirusu, onu də işə gəlmir. Maa deyir ki, bələdiyyəni nümayəndəsi İrza gəlir, maa orada görümdə qonuma, qonşuya, kəndə kəsəyə hamıya gedir, baxır. Deyirəm, başım adamı gəlib ona baxmır. Deyir, mənim səlahiyyətim yoxdur. Səlahiyyətin yoxdursa, bəs nə tərsən gedib ona buna baxırsan? Elə adam var ki, qeydiyyatda yoxdur, amma onu qapısına. Ünvanlı sosial yardımla bağlı, işlə bağlı, məsələn, məşğulluq proqramla bağlı müraciət eləmişsinizmi? Eləmişik. Bakıdan da, nazirlikdən məktub gəlib, onu aparıram, orada bir cavan uşaq var. Adı Ziya. Ziya mənim başıma Allahın müsibətini açıb. Mənə deyir ki, get özün elə bir yaşadığın yerdə, deyirsən, qarqıdan, dəmirdən verilmir. Mənim imkanım var, mən gedəm toğla tikəm. Tikə bilmirəm də. Aydındır. Bax, Aqsaqqalın evinin patologu bu vəziyyətdə, tavanı bu vəziyyətdədir. Yaşadığı ev isə bax bu vəziyyətdədir. Hal-hazırda bax burada qalılam. Hal-hazırda Aqsaqqal sadəcə olaraq bizim vaxt imkanımız yoxdur deyin, gedib çəkiliş eləyə bilmirik deyin. Aqsaqqal özü gəlib bərdə çıxıb və mən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Dövlət Məşğulluq Xidmətinin 04 mart 2020-ci il tarixli 20-23-02-00-269 nömrəli məktubun göndərib oxumaq istəyirəm. Yazıb ki, Ağdam rayon Qaradağlı kənd sakini Cəfərov Arif Asif oğluna Azərbaycan Respublikası Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Cənab Sahil Babayevə ünvanladığınız ərizəyə tərəfimizdən müvafiq qaydada baxılmışdır. Müraciətinizə əlaqədar Ağdam rayon məşğulluq tərəfindən dəvət edilmişsiniz və siz özünə məşğulluq proqramına cəlb olmaq məqsədilə müraciət etdiyinizi bildirmişsiniz. Bununla əlaqədar Ağdam rayon məşğulluq mərkəzinin mütəxəssisləri tərəfindən sizə özünə məşğulluq proqramı barədə məlumat verilmiş, mövcud qanunvericiliyi izah olunmuş, təsərrüfat sahəsinə baxış keçiriləcək və növbəlilik prinsipi əsasında sizə qanuna müvafiq qaydada köməklik göstərəcəyini bildirmişdir. Rəis müavini Şahbaz Xəlilov. Bax, buyurun.
zəhmət olursa özünüzdə nömrələr dedim, baxa bilərsiniz. Bunu 20 mart 2020-ci ildə göndərmişsiniz, hal-hazırda da isə 21 mart 2021-ci ildir. Bəs yaxşı. Bakı yolu... Bəs yaxşı. 1 il 2 aydır ki vətəndaşı, mən tərəf edəcə, 1 il 2 aydır ki vətəndaşa göndərdiyiniz məktubdan vaxt keçir. Bəs bu növbə gəlib çatmadı. Gördüldü də. Bəs niyə cəmaatı, axsaqqal adamdır. Bu ölkənin vətəndaşıdır. Bunu yaxşı yaşamaq, yaxşı yemək, yaxşı içmək, nəvələrlə vaxt keçirən vaxtıdır. Ya, pensiyanın yaşın gəlib çatması elə bir həddə ki, insanlar hesablayır pensiyanı lotariyada milyard qazanmaq kimi bir şey kim bilir. Yaxşı, bəs bir insan nə yesin? Ay iş verir, dost iş mərkəzi, ay məşğulluq mərkəzi, ay Ağdam rayon icra hakimiyyəti, gözəl insan, cənab Vaqif Həsənov. Bəs yaxşı, bu sizin sakininizdir, bunun yaxşı dolanmaq, yaxşı yaşamaq. Bəs bunun baxın üzünə, buna zəhmət olmasa çək qadra. İnsan gör nə qədər xəcalət hissindədir, ailədə necə başı aşağı olduğu hiss olunur. Bəs yaxşı, aqsaqqal adamdır. Buna nə qalıbdır ki, 60 km yolu vura-dura gələ bura, burdan məndən kömək istəyir. Bunu məndən kömək istəməkdən dəyir. Elə bir Ağdam İcra Hakimiyyətinin yanından keçir, Ağdam Rayon Məşğulluq Mərkəzinin yanından keçir, Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinə yazdığı məktubların üstündən keçib gəlir. Ne kömək eləmirsiniz, ne təşkil olmuşsunuz? Valla bizim qərəzimiz yox. Mən sizi tanıram aqsaqqalış. Yox, yox. Siz mənim nömrəmi tapmışsınız, düzdür mü? Mən bu çəkilişlə sizdə hər hansısa bir təmətləm olmayıb ki, gəldiniz, bir çay içdiniz, mən də sizdə dediniz, belədir, mən kömək elə çəkiliş edim, mən də sizi çəkdim. Yəni, sözüm nədədir, buyur müraciət elə, bir daha, bəlkə Cənab Sahil babayı bir baxacaq. Bircə dəqiqə. İmenli özüm bacının yanına getmişəm, o haqqı hesabda demişəm ki, mənə məşğulluqda kömək verin. Bacı möhübbət müəllimi Durquzu və yağa deyib ki, bu aqsaqqalı yola sal. Gedirəm məni yola verirlər. Bac deyir ki, deyir bacı deməklə deyil ha. Deyir bacı lazım olsa, deyər ki, çağırar, deyər ki, filankəsi filankəsi yola sal. Bacının da qəbulunu etmişəm. Alladırlar hamısı. Alladırlar məni. Süründürürlər. Yola verir. Elə adamların adı var ki orada. Hə, o məşhur bayaqları mən bu məktubdan deyəcəkdim. 100 dənə qoyunu var, 20 dənə inəyi var, 50 dənə danası var. Hamısı olanlar. Hamı alanlar. Elələrində heyvan verirlər. Verirlər. Amma 5 şahına bu daxmada yaşayana növbəni gözlə. Ha vaxta qədər gözləsin bu yetim? Ha vaxta qədər gözləsin? Açdı evdə oturub növbəni ha vaxta qədər gözləsin? Mənə deyirlər ki, deyirəm ki, pulla verirsiniz, deyir onu de. Nətər oldu? 100 qoyulu olana verirsən, 20 nəyi olana verirsən. Bunu pulsuz eləyirsən elə mədəmədə, məndə kəsi var. Cəddi haqqı imkanlıya verirlər. Qardaş, məşğulluq... Əlinizdə siyah var, sübut var. Lazım gəlsə dəyər. Var mı da, dəqiq. Məşğulluqda, nə qədər siyahıya baxsan, 20 danası olanı yazıqlar, 50 metr tuğlası olanı yazıqlar, amma imenli mənim kimsinə vermirlər. Hörmətli Sahil Babayevdən, Prezidentimizdən, Mehriban xanım Əliyevadan, hamısından kömək istəyirəm. Bax, mən demirəm, getmişəm, qıraqda bir evim var, ona bacıya deyirəm ki, mənə köməkliyə elə, deyirəm, mənə polluq ver, nə bilim, bir pataloq ver, ona sıvaqlıq qum ver, deyir da sadənə neftikək. Kömək eləməyəndən sonra deyirəm, müharibə iştirakçısam, bacı mənə deyir ki, mən də iştirakçı olmuşam. Sizin həm də müharibə iştirakçısınız, veteranısınız. 92-də. Fərqin ətkəsəsə odur ki, bu döyüşlərdə iştirak eləmişsiniz, vətən uğrunda silah almışsınız əlinizə. O mənlə gedənlərin hamısı alır, mən ala bilmirəm. Çünki o vaxtı elə bir ki, vayenli biletimizi paylayıblar, lazım olanı daldan kimin imkanı var, day-day var, düzəldi. Bələdiyə, təzə bələdiyə qoyulub. 6 aydır məni qeydiyyata alıb, irza. Deyirəm, böyrümdən ona-mına göstərir, gəlib zabalanır. Evləri tikmək, qəzalı vəziyyətdə, müharibədə. Hə, qəzalı. Deyirəm, deyir ki, mənim səlahiyyətimdir. Sənin səlahiyyətin deyil, irza. Bəs niyə aparıb lazım olan adamlara göstərirsən? Mənim kimisinə deyir, deyirəm, başıma yağı. Bir adam gəlib, qardaş, mağa bax, bacıya deyirəm. Bacıya göstərirəm o şəkili, bacı mağa deyir ki, ondan qəşəyib. Cənab bacı deyədən, bəlkə gələsən bir evimdə çay içəsən, sağ hədiyə eləyim, döyə evi. Deyir ki, deyir ondan yaxşıyım, nə olur ona, ondan içindən olamaz. İnan ki, dayı, bizim elə məmurlarımız var ki, sizin o İraq olsun, İraq olsun, ləhcəsi minminizə olsun, bax o tövlədə, tövlənizə belə göz tikərlər. İnan ki, utanmasalar, gəlib o evi dərlindən alarlar, özlərinə, balalarına bir gün ağlayarlar. Əzizə, dəyərli dostlar, hər birinizdən videonu bəyənib,
rey yazıb paylaşmanızı xahiş edirəm. Bax, söyük belə bir havada. Özdə, mənə dayı iki gün bundan qabaq zəng gəlirlər. Dedim, dayı, bəs gəl Bərdədə çəkin, mənim gəlməyim vaxtım yoxdur. Dedim, imkanım yoxdur, yol pulu eləyəməyə, sizlət qoy görüm, nətəl eləyə bilərəm. Borc eləyib, yol pulu eləyib gələcəm. Yəni, inan ki, ümidi bu video adı. Bəli, bəli. Videonu bəyənin, rey yazın, paylaşın, istimaləşdirin. 54 yaşında. 54 yaşlı müharibə veteranda problemi həll olsun. Yoldaşımla mən erməni postunun yanında 20 dənə arvadın içində gedib zulümlə, zillətlə, kötmanla alaq eləyib pul qazanan mənəm, amma gedib stalavoyda, orada burada oturan oğlanlara gətirib inək verirlər. Hörmətli prezidentimiz Mehriban xanım Sahil Babayev, sizdən artıq dərəcədə xahiş eləyirəm, bu haqsızlığa son qoyun. Mənim kimisi vursunlar da qardaş, kompüterə vursunlar, vəsiqəmi görsünlər, 4 dənə insanın evinə 10 manat gəlir. 4 nəfəri ailəni. 4 nəfər üzvü olan ailənin, evinin, görün, hər birini heç gör, ümumi 10 manat gəlir. Gəlmir. Amma sizdən xahiş eləyirəm ki, mənə köməkli eləyin. Təşəkkür edirəm, çox sağ olun.